Dekabr ayında Klinik Tibbi Mərkəzin Toksikologiya şöbəsinə zəhərlənmə ilə bağlı 123 nəfər qəbul edilib. Onlardan 54-ü kişi, 49-u qadın, 20-si isə uşaq olub. Qəbul olan xəstələrdən 52-si dərmandan, 33-ü sirкә turşusundan, 9-u etanoldan, 1 nəfər göbələkdən, 19-u isə dəmqazından zəhərlənib. 2 nəfər allergik reaksiya, 6 nəfər botulizm, 1 nəfər isə anafilaksi səbəbindən xəstəxanaya yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq, zəhərlənən şəxslərdən 3 nəfər dünyasını arasında değişip